Salam hörmətli izləyicilər, hər kəsin yeni ilini təbrik edirəm. Hər kəsə uğurlu olsun. Yeni ilin ilk çəkilişi ilə gəldik Sabunçuda. 155 nömrə məktəbin yaxınlığında, Vağzanın arxa hissəsində yerləşir. Gördüyünüz yataq otağı sadəcə burada aboy dəyişilməlidir. Digər otaqlar hamısı təmirlidir. Növbəti bir yataq otağı. Evimiz quru, koridor sistemli evdir. Ümumilikdə 3 yataq otağı və 1 studio mətbəxdən ibarətdir. Kombi sistemdir. Qaz, su, işıq hamısı qaydasında. Şotçiklər, sənəd bələdiyyə. Və dəhliz hissə girişi yer istipoldu. Hamam sanitar qovşaq hər ikisi ayrı-ayrılıqda yerləşir. Qiymət də çox münasibdir. Ekranda qeyd olunacaq. Gördüyünüz kimi sanitar qovşaq, hamam otağı hər ikisi təmirlidir. Evimiz paket dam, cüt daşlı üç bir tərəfi. Geniş bir həyət yanı sahəsi var, darvaza göründüyü kimi maşın daxil olur həyətinə. Böyük bir həyəti var. Bu forma.